demək, bu sosial şəbəkə və orada baş verənlər məsələsindən danışaq. Danışaq. Dava salmayacaqsan ki, ondan sonra? Yox, dava salmayacam, düzünü deyəcəm. Məsələdir. Kərim, necə oldu bax, belə bu qalma-qal yaşandı? Nə idi? Qardaş, bir gün bir rəqs elədim qonşu kanallarımızın birində. Sadəcə hələ veriş başlamamışdı, rəqs elədim. Bax, niyə necə var, elə də danışacam. Ha. Ona görə ki, bizə milyonlarla insan izləyir və bütün dövlət hüquq orqanları hamısı izləyir bizi. Qoy bilsinlər, mənim yalanım yoxdur. Mən rəqs elədim. Maşallah, və orada... Siz fikirləşin, 280 komment gəlib. 280 komment də hamısı ki, əla, qəşəm, bək, sən... Baş, mən matarist öyrəm, slesor deyiləm, mən müğənniyəm, incəsənət adamıyam. Mənim əgər oxumaqdırsa sənətim, o ilə də bərabər mənim xobim rəqs etməkdir. Bəli. Əgər kimsə dünya musiqisinə qulaq asmırsa, ancaq hələ oturubsa Azərbaycanda, məsələn üçün, ancaq Azəri musiqilərini dinləyirsə, o mənim günahım deyil. Mən dünya musiqilərinə qulaq asıram, dünya musiqilərin rəqslərinə baxıram. Nəysə. Götürdüm onu, rəqs elədim, onu qoydum. Biri yazdı ki, orada bu belə-belə olmuşu tutsam, belə eləyəcəm. Hə, aydındır. Mahir Məsimov. Mən götürdüm onu skrin elədim. Bəli. Götürdüm onu şeyinə, direktinə yazdım nömrəmi də. Dedim, qardaş, buna zəng elə, görüşək. Deyirsən ki, belə eləmək istəyirsən də. Bu mənim nömrəm, gəl bir üzmədir ginəndə, bu telefonu götür üzmədir. Boşum da, sonra bu profil değişdi, bu yoxa çıxdı, nə bilim, nə şəkillər də hamısı orada, öz balası ilə, maşında falan, bütün şəkillər də hamısı məndə var. Mən bunu götürürəm, qoyuram Instagram səhifəmə, deyirəm ki, bu insan məni təhqir eləyib, mən 102-yə müraciət eləyəcəm və cinayət işləyəcəm, məhkəməyə müraciət eləyəcəm. Bunun dostu, Əlbir olur bu ilə, başlayır ağzına gələni. Kampaniya şəkilli. Hə, oca artıq qrup şəklində. Ağzına gələn bir üstünə, orada hələ xanımlar var ki, mənə öz gözəl kəlmələrini yazıblar. Simpatiyalar. Siz fikirləşin, o xanımları bular. Bu Azərbaycana hansı kamera çəkir? Hamısı. Bu Azərbaycana həmin o xanımlar, mübariz kimi oğullar doğublar. Mübariz kimi oğullar dünyaya gətiriblər. Sən oturmuşsan orada, bunu söyən isən artıq, Vasif Qəhrəmanov. Sən oturmuşsan cəmatın anasını, batısını, nə var ki, onlar mənə gözəl sözlər yazırlar. Bu da onun anası, batısı, mənim qalmayıb dahi, varım, yoxum, düzülüb amız ortaya, qardaş. Götürdüm təzdən 102-yə mən müraciət elədim. Buna görə də polis bölməsini ərzə yazdım. Bəs salam. Polis bölməsinə zəng gəldi ki, bəs Kərim müəllim, bunlar səhər saat 9-dan gəlibdir. Yəni, bunlar sizdən üzr istəmək istəyirlər. Dedim, mənə üzrləri lazımdır. Olsun, mən məhkəməyi versəm, xüsusi ittihamla və mülki işlə həm üzr istəyəcəklər, həm də mənə o şərəf ləyaqətim mənim 100 minlə ölçülmür. Bizim canımızdan pul çıxsın, biz sakitləşək. Söhbət ondan gəlir. Dedi, yox, bunlar atası ilə gəlib. Atasında 70 yaşı var. Hələ Mahir Məsimovun anası, batısı zəng edib ağlamaqlarını, yalvarmaqlarını ki, qurban olun başımı, bunu da demirəm. Mahir heç olmasa biraz ondan, haradasa biraz mərfətli idi. Bu Vasif Qəhrəmanov atası ilə gəlib, atası oturub, bax, üzbəyüz, and ola Allaha, biri bir üstünə qoyuram, sən cibimdə burada Quran var, bu mənə ömür boyu, 10 ildir mənə gəzirdə bir yerdə. Bu Quranı and olsun. Əgər mən yalan deyirəmsə, heç sağ salamat çıxmayım. Mənə inanmırsız cəhənnəmə. İnanmıyım. Bu Qurana inanın. Bu məni ilə gəzir, 10 ildir. Adamlara Quran qənim olsun. Bu Quranın sahibinə and olsun. Neyi varsa düz deyirəm. Atası oturdu ki, bax, səni necə mənim oğlum sənə şərəf ləyaqətini alçılatmayıb. Hələ də çək ki, qoy çəksin. Ya o səndən necə üzr istəyir, qoy siz çəksin, siz də çəkin onu. Qoş, bırax onu da İnstagrama, amma məhkəməyə zada vermə ginə. Hətta orada bizim polisimiz oturmuşdu. Mən qayıtdım ki, bir dəfə bizim bir müğənnimizin başında iş gəlmişdi belə çəkilişlə bağlı. Dedim, mən sabah gedib heç bir mühafizə orqanlarında cavab vermək fikrim yoxdur. Qoy verin məhkəməyə, işdə həll olunsun. Hədə canım qutarsın. Bu, atası da yapışdı ki, yox, hələ üzr istəsinlər burada da, yəni məhkəməyə zada söhbət gəlib çıxmaz. Yəni burada xətm eləyə kişi. Ona görə mən deyim ki, onda əgər polisim orada oturursa, mənim qanunum polisim orada oturursa, o şəkildə mən onu çəkə bilərəm. Başqa mən
heç üçün eləyə bilmərəm. Ona görə ki, mən hər şeyi dövlət yolu ilə. Mən Azərbaycan qanunları riayət eləyən bir şəxsəm. Mənim 38 ildə mənə heç bir polis bölməsi zəng gəlib, mənə deməyib ki, bir dənə bir yaxınlaş, işimiz var sənə. Mən həmişə qanunla yaşayan adam olmuşum. Vəssalam, qardaş, bu söz belə olub, söhbət belə olub. Orada da mənim polisim oturmuşdu. Mən o polisimə dedim, əgər siz oturacaqsınızsa burada, o çəkilişə mən... Çəkə bilərəm. Atası da yalvarırdı, özü də yalvarırdı. İndi görürəm ki, yenə də çıxıb. Yenə başlayıb. Yenə də ağzına gələni yazır. Amma burdan deyirəm, Vasif bir də Mahir Məsimov, xüsusi ittihamla sizə mən cinayət iş açdıracam. Və mülkü sizə mən iş açdıracam. Qoy bu... Artıq belə həll olunsun. Niyə görə belə olsun? Hər şey qanun çərçivəsində olur. İndi bilməsən, bəlkə kimsə saxta profil yaradıb. Saxta profil yoxdur, qardaş. Bəlkə indi təzə. Onlardan hansı skrin eləmişəm, mən o skrinləri hamısı məhkəmənin qabağına qoyacam. Hamısını, qardaş. Mən da bu qədər bu işlərdən çıxıram, görürəm. Və bir də nəyə deyirəm? Moral nöşər bola verməlisən. Bizim bəzi iki pressada iki nəfərin yazısını mən oxudum. Hörmətli jurnalist, əgər sən hörmətlisənsə, sənə bir dənə kimsə komment yazanda xox gələndə, sən birinci 102-yə yığırsan, polisüvə yığırsan, qanunuva yığırsan ki, məni qoru. Əgər Azərbaycan Respublikasında bu gün gecə saat 4-də çıxıb rahat gəzirsənsə, sən birinci növbədə polisüvə borclusan. Sən birinci növbədə cənab nazirimiz Ramil Subova borclusan. Və bugünkü gündə sən o polisi ittiham eləməklə, sən bütün polisləri ittiham eləyirsən. Bugünün sahibinə... Tapşırıram sən onları da məhkəməyə verə bilərsən də. Onları da skrin eləmişəm. Səhv yazıblarsa əgər. Bu şov biznesin həyatı gündəmdə olduğuna görə, gündəmdə göstərdiyinə görə, ona görə bizdən çox danışırlar. Gəlin bizi qoyaq qırağa, götürək maşın alverçilərini, götürək həyatını çıxardaq gündəmə. Adi alverçiləri, bəli. Görün nələr baş verəcək, görün nələr görəcəksiniz. Heç yox, kiminsə həyatını götürək çıxardaq gündəmə. Hər gün ancaq o müğəni, o filan kəs filan şey elədi, filan kəs filan şey elədi. Görün, o haqqında nələr çıxacaq ortaya. Müğəniləri tək, atmayaq ki, müğəniləri. Amma sən jurnalist, oturmuşsan, bizdən yazırsan, maaş alırsan bizim adımıza. Maaş alırsan sən. Ona aparıb balalarva yedizdirirsən. Bizi pisliyə-pisliyə. Haqqı haramın olsun sənin. Sənə nə maraqlı gəlib ki, onun kommentlərində də yazıblar. Onu da kommentlərində yazıblar ki, sənə nə maraqlı düşüb ki, sən bu iki nəfər tanınmamış, bilmirsən kimdir, haradan çıxıblar. Onlar müdafiə edirsən. Amma polisivi və müğənnivi incəsənətdə təmsil edən insan, qanunu təmsil edən insanı sənə ittiham edirsən. Kanka, əlbəttə ki, düzgün yanaşma deyil. Aydın da, ümumiyyətlə gəlin, mən yenə də deyirəm, hər zaman deyirəm, bu bilirsiniz, məsələ artıq çox ciddiyyətə gəlib, söykənib. İndi heç kimi təqqir eləyə bilməz. Nə olsun, sosial şəbəkə idi, hə, deyirlər, hardan tapacaqlar, nə deyəcəklər, kim biləcək? Bu belə deyil. Maşallah, bir günün içində, uzağı bir gün içində tapırlar həmin adamı. Sonra da başqa-başqa söhbətlər olur. Sonra kimsə oradan üzr istəyəndə, yəni bunu sonra düzgün dəyərləndirmirlər, başqa-başqa yönlərə yönləndirirlər. Ona görə də ən salamatı eləmədə. Eləmə. Sənət nədir? Kərim Hədi, mən ki, mən oxumağa xoşuma gəlmir. Oynamağı da mənim xoşuma gəlmir. Özü də mənim xoşuma gəlmir. Danışığı da mənim xoşuma gəlmir. Elgiz, mən baxmıram səhər-səhər verilişinə. Mənim ondan xoşum gəlmir. Mənim Elgizdən xoşum gəlmir. Mənim xoşum gəlmir. Blok eləyirəm, atıram bloka. Yox, heç mən blok eləmirəm. Xoşum gəlmir. Mən tərbiyəsiz adam. Yox, mən tərbiyəsiz adamlar blok eləyirəm. Baxıram ki, bu adam ailə tərbiyəsi görməyib. Tərbiyəsizin birisidir. Mən durub əsəblərimi ona görə ki, oryandırıram ki, uçdu göylərə, belə bir də mahnı var. Getdi və salam tarih getdi. Niyə mən özümə səhvləşdirdim ki? Amma baxıram ki, bu adam savadlı şəkildə analiz eləyir. Deyir ki, filan şey belə oldu, peşman şey belə oldu. Geyinmə qədər, geyinmin üstündəki düymələrə qədər görürsən ki, bu diqqət göstərir. Filan şey belə oldu. Mən onu niyə blok eləyim ki? O mənim ən dəyərli tamaşaçımdır. Bu adam analiz eləyir. Deyir, bu belədir, bu belədir. Ayaqqabı məsələçin deyirəm də, Kərim. Və yaxud da filan qonağa sən bu sualı verdin. Sən niyə bu sualı vermədin? Sən deyir, niyə səs mi kəsim? Müdafiə eləmən. Neyi demək istəyirəm? Tamaşaçının gözü tərəzidir və diqqətlə o baxır, analiz edir və verilişim haqqında nə istəyir yazsın. Amma mənim təqqir eləmək olar. Nahidə xanımı təqqir eləmək olar.
Niyə sən Nahidə xanımı təqqir eləyirsən? Yox, cəmatın varı yoxlu, nəslə əcabəti yoxdur. O, olmaz da. Onların mənim ailəsi yoxdur bəyən. Nə olsun sənətçi? Biz sənətçilər isə söyməlimisən mi? Təqqir mənim eləmirsən? Eləməlisən mi? Gəlirsən, oturmuşsan polisdə, bax belə oturmuşsan. Aydındır. Bax belə oturmuşsan. Sən belə quzu balası kimi oturmuşsan. Aton 70 yaşında adam oturub yalvarır mənə. Niyə kişi mənə yalvarmalıdır? 70 yaş, mən xəcalət çəkdim. Dedim, dayı, sənə qurban olum. Əgər biri-bir üstə deyirəmsə, Allah balamına çəkdirsin. Deyirəm, dayı, sənə qurbanım, sən mənə yalvarma. Deyir, yox, mən deyir, xəcalət çəkirəm ki, belə tərbiyəsiz evlat böyütmüşəm. Tamam, can, yazıq. Nəsə, bitirək bu söhbəti.